Mən Azad Manaflı, TutorLab startupının həm təsisçiyəm. Mən Elmir Zahidli, TutorLab layihəsinin həm təsisçisi. TutorLab müəllim və valideynlər arasında sürətli kommunikasiya platformasıdır. Hansı ki, müəllimlərin övladlarımız haqqında yazdıqları qiymətlər, rəylər və davamiyyəti bizə anında bildiriş şəklində mobil telefonumuza almasını təmin edir. Təxminən bir il öncə mənim qızım hazırlıq sinifinə getməyə başladı və həmin prosesdə bir valideyn olaraq mən bu məlumatları anında ala bilmədiyim üçün həmin sıxıntıları yaşadım və belə bir layihə yaratmaq qərarına gəldi ki, bu problemi ölkə üzrə həll edək. Abi Innovation keçirdi, üçüncü hakatonda biz sosial şəbəkələrdə rast gəldik. Komanda olaraq özümüz qərar verdik ki, bura qeydiyyatdan keçək və beləliklə qeydiyyatdan keçdikdən sonra bizi iştirakımızı təsdiqlədilər. 150-yə yaxın startup qeydiyyatdan keçmişdi və ilkin etapda biz düşündük ki, nə qədər uğur qazanmaq olar, yoxsa yox, çətin idi bizim üçün. Və beləliklə biz təqdimat keçirdik modellərdən sonra üçüncü hakatonda biz qalib gəldik. Mentorlar və bura gələn investorların sayəsində müəyyən startupımızda müəyyən şeylər dəyişdirdik, startupımızı tam hazır versiyaya gətirdik. İnkubasiya müddətində bizə burada startupların idarə olunması və Azərbaycanda gedən ekosistemlər barədə məlumatlar verildi, təlimlər keçirildi. Bu təlimlərin və mentorlarımızın sayəsində MVP-ni tam hazır vəziyyətə gətirdik. Tövsiyəmiz ondan ibarətdir ki, inkubasiya mərkəzlərinin keçdiyi proqramlara qatılsınlar, öz startuplarına daha da inkişaf elətdirsinlər və mentorlarının dəstəyi ilə bu layihələrinə inanıb daha da inkişaf elətdirsinlər.